Türkiyədə isə prezident seçkisinə sayılı günlər qalır. Seçki öncəsi güclü rəqabətin olduğu kampaniyada hazırki prezident Rəcəb Tayyib Ərdoğan mühüm bir açıqlama edib. Deyib ki, ordusu Suriyanın əsasən Küd yaraqlıları və Amerika ordusunun nəzarətində olan Münbic rayonuna doğru irəliyiblər. Daha ətraflı reportajda. İşte cesur yürekli lider. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan deyir ki, Kürd yaraqlıları Suriyanın şimalındakı Münbic rayonunu tərk edirlər. Ərdoğan bunu məhz seçki qabağı kampaniya çərçivəsində iyunun 18-də Samsunda böyük kütlə qarşısında deyib. Başladı mı çıkmaya? Bölücü terör örgütünün Münbic sınırımızdaki unsurları bulundukları yerleri terk ettiler. Askerlerimiz Münbic şehrinin etrafında devriye gezmeye başladı. Ve şu anda İdlib'te. Türkiyə ordusunun məlumatına görə Türkiyə və ABŞ hərbçiləri artıq şəhərin öz nəzarətlərində olan hissəsində təmas xəttində patrul nəzarətinə çıxıblar. Ankara Münbicdəki YPG Kürd qruplaşmasının terrorçu PKK təşkilatı ilə əlbir olduğunu deyir. Bir daha qeyd edək ki, Ərdoğanın bu çıxışı məhz seçkilərə bir neçə gün qalmışa təsadüf edir. İyunun 24-də Türkiyədə vaxtından əvvəl prezident və parlament seçkiləri keçiriləcək. Yerli şəxslər hesab edirlər ki, Ərdoğan bu dəfə ciddi rəqiblərlə üzləşib. Ben tarafsız bir cumhurbaşkanı olacağım ve rozetimi size emanet ediyorum. Onlar esas muhalefet hesab olunan Cumhuriyet Halk Partisi'nin namzedi Muharrem İnce ve İyi Parti'nin lideri Miral Akşener'di. Milliyetçi Hareket Partisi'nin kongresini. Artıq Avropa ölkələrində yaşayan Türkiyə vətəndaşları bir neçə gündür ki, səs verməyə başlayıblar. Hazırda Almanya'da seçki gedir. Azərbaycanda olan Türkiyə vətəndaşları isə iyunun 17-sində səs veriblər. Prezidentlik yurunda yerli Kürd izmasının hazırda həbsdə olan lideri Səlahəddin Demirtaş da daxil olmaqla 6 namizəd mübarizə aparır. Qeyd edək ki, Türkiyə ötən il referendum yolu ilə parlament sistemindən prezidentlik üsul idarəsinə keçib. Tənqidçilər Ərdoğanı hakimiyyəti öz əlində cəmləşdirməyə cəhddə günahlandırırlar. Ərdoğan isə deyir ki, ölkəyə güclü idarəçilik sistemi lazımdır.